Kanalımıza müraciət edən əsgər anası Könül Talıbova qaraciyər sirozundan əziyyət çəkir. O bildirir ki, sadəcə əməliyyat üçün 80 min manat vəsait lazımdır. Lakin maddi vəziyyətləri buna imkan vermir. Deyir ki, həyat yoldaşı gündəlik 18-20 manat məvacibə fəhlə işləyir. Qohumlardan aldığı borç xərclə bəzi müayinələrə gedə və dərmanlarını ala bilir. Lakin bir müayinə və ona uyğun olaraq yazılan sistem və dərmanları almaq üçün 600-700 manat qədər vəsait xərcləməlidir. Məsələ ilə bağlı müraciət etdiyi qurumlardan dəstək ala bilməyən müsahibimiz Xoşqədəm Hidayətqızı və Zaur Baxşəliyevin proqramlarında dərdini dilə gətirmək istəsə də, sözü gedən proqramların heç birində buna icazə verilməyib. Kirayə yaşadığı mənzildə maddi sıxıntılar və ağır xəstəlikdən əziyyət çəkən əsgər anası xalqımızdan kömək istəyir. Könül Talıbova, Füzuli rayonu Qaxanbəyli kəndindənik. Qaçılmaz bir köçkünlükdə, qayıdış deyilən qəsəbədə yaşayırıq. Məcburiyyətdən biz burada masazırda yaşayıram. Yəni xəstələrimlə əlaqədar burada, da mən girib gələ bilmirəm. Ona görə bu səbəbdən burada yaşayırıq. Oğlum əsgərdir, az yaşlı qızım var. Belə özümdə çox ağır xəstəyəm. Yoldaşım fəhlə də günü 18 manata, 20 manata işləyir. Bilmir, dəva dərmanımı satdırsın, yoxsa mənim ev kirasını versin, yoxsa uşağının tələbatını qarşılasın. Çox çətindir bizim üçün. Mən buna yaşamaq deməzdim, hətta sürünmək deyərdim ki, sürünürük, əməli başı sürünürük. Mən körpə qızıma cavab verə bilmirəm, məndən hər şey istəyir. Ana deyir, atam qazandıqlarını aparıb həkimə verirsən, onun qarşısında çox aciz qalıram. Xəstəliyim qaraciyər sirozudur, köçürülmə olmalıdır. 80 min əməliyyat pulumdur. Tək əməliyyat pulum 80 mindir. Əməliyyatdan sonra mənə iynələr, dava dərmanlar olmalıdır. Çatdıra bilmirəm. O dava dərmanlarının dərdindən, ehtiyac dərdindən mən nə əməliyyata girə bilirəm, nə də əməliyyatdan sonraki vəziyyət məni çox qorxuzur deyə. Girməyə də qorxuram. Girməsəm də həyatım ondan asılıdır. O da çıxılmaz vəziyyətdəyim, çox çıxılmaz vəziyyətdəyim. 3 ildir ki, xəbərimiz var. Mən ötdən əməliyyətə girdim, həmən zaman bildilər ki, mənim qaraciyərim yaman gündəymiş. Çıxdılar həkimlər, götürmədilər ödədə ki, qaraciyər çox pis günlərdir, qorxuruq, riskli əməliyyatdır. 3 ildir ki, biz o həkim, o xəstəxana qalmıyor ki, şəhər üzrə gəzməmiş olaq. Bəlkə buna gedərik, biraz ucuz başa gələr, gedirik. Hamısı eyni, ağır-ağır malicələr çatdıra bilmirik. Hamısı özəl, Semaşqaya getmişəm, Semaşqada gördüm, yox malicələr. Yəni, o dərəcədə mənə güclü kömək eləmir. Qayıtdıq, gəldik. Əməliyyata 80 min istəyirlər. Bona deyər, Eldar doktorun xəstəsiyəm, Ceyhun doktorun, Eldar doktorun xəstəsiyəm. Gedib gəlirəm, 2 gün bundan qabaq, 1-ci gün orada olmuşam elə özəl. Hər dəfə mən analizli, malicəli bir 700-800 manat mənim pulum çıxır. Analiz, Doppler, KT. Gəlirik. Heç nə, qohum əqrəbənin köməyi ilə, biraz yoldaşım borç xərc, biraz qohum əqrəbə, Allah kömək olsun, kömək duranlara. Belə tək özümün sayəmdə belə vəzifədə gəlib çıxmamışam. Biz əslində əvvəl işsizlikdən gəldik, yoldaşımın orada işi yox idi, gəldik. Heç gəldiyimiz 2 ay dəyərli gəldim, öt pürüstüxuna getdik həkimə. Bu vəziyyətlə qarşılaşdıq, heç də iş də qaldı, hamısı yaddan çıxdı, düşdülər mənim üstümə ancaq, xəstəliklə çalışırıq. Düzdür, işləyir, 18-20 manat deyirəm də işləyir. Amma o axı mənim tələbatımı görmür, özü də yorulub. Çatdıra bilmir, neyin çatdırsın? Mən hər ay bu qədər həkimlərə pul verirəm. Hər ay mənim maliyyədən, bircə ay keçirdən kimi mənim qarıma maliyyə yoxuşur, mənim nə havada olan həkim. İnanın, bir 2 ay gecikmişdim, sırağa gün günlər həkim buna deyə də işləyir. Mənə deyir, ay ki, niyə maliyyələrini dayandırmışsın? Deyirəm, həkim, valla ehtiyacsızdan yoxdur, çatdıra bilmədim. Deyir, başa düşürəm, sən amma həyatından da oynayırsan axı. Bə körpə deyirsən, qızım var, cavab verə bilmirəm, oğlum əsgərdir. İnanın, mənim oğlum orada gözü yaşlı qalıb. Mən uşaqlarıma cavab verə bilmirəm. Mən onu orada avladıb saxlamışam. Heç nə yox, demədin. Birdən telefonda da nəsə paylaşımlar görərsən, qorxarsan. Qaqa, heç nə yoxdur. Dözə bilmirəm, ürəyim partlayıram, əllə baş. Qızımın qarşısında aciz qalır. Mən o qədər sual verir. Atam qazanır, deyə aparıb tökürsən həkimlərə. Mən kimə müraciət edeyim, kimə deyim dərdimi? Biz də Azərbaycan vətəndaşıyıq, biz də bu ölkənin vətəndaşıyıq. Mənim oğlum kimə qulluq edir, Azərbaycanın xalqına xidmət edir. Hörmətli prezidentimiz Cənab İlham Əliyev, Mehriban xanım, çox xahiş edirəm, mənim səsimə səs verin. Mənə heç kim kömək eləmir. İnanın, bu dəqiqə mən nə vəziyyətdəyim, mənim 1 həftədən artıqdır. Gözüm yaşlı qalıb. Həkimlər yarım özü boşladı mənim. Mən bilirəm, axı bunun altından çıxa bilməyəcəm. Uşaqlarımla tək qoyma fikrim yoxdur. Nə mənim sosialımı verirlər, nə pensiyamı sistemə vurub yatırırlar ki, pensiya alın.
Pensiyada bu da 3 ildir biz çalışırız ki onun üzerinde değilleri yok. Git falan kağıdı getir. Ne kadar 2 tane ekibimiz var elimde. Hiçbirine yer durmurlar. Da ben müşteri olmuşum bu evlerde. Mene koca 62 yaşından adam gelir bakır. Ben onun sayesinde biraz kalkıram ayağa. Sistemleri sayesinde kalkıram ayağa. Mene hiç olmasa pensiyemi, sosyalımı verseler. Ve bu sosyal bu pensiye kimden ötürüdü, neden ötürüdü? Mənim kimi əlaçsızlardan ötürüdü, xəstələrdən ötürüdü. Bunu kimlərə verirlər? Sosiala gəl imkanlı adamı alacaqsa, bəs bu nə üçün buruc millətə verilir? Nəyə görə? Mən gedirəm, mənə deyilə bir ilə keçib, hər uşağın yaşı keçdi, sosial verir. Axı, mənim qızımın 8 yaşı var. Bu yaşı keçib deyə niyə bu kəsilməlidir? Nə səbəbdən kəsilməlidir? Yaşı keçib deyə bu uşaq pensiyada yeməyir. Paltar istəmir məndən. Bu ilə, bu oktyabr ayı üzərindən, dekabr ayına keçində deyilə uşağın yaşı keçib. Təzdən sənət verir. Axıqsatıra bilmirəm. Mən hər işin dalınca düşə bilmirəm. Axı, yoldaşım tək qalıb ortalıqda. Əsir yesirdir. Mən onun üzünə baxa bilmirəm. Çox çətin vəziyyətdir. Mən atanıma qulluq eləmək. Onlar gəlib mənə qulluq eləyirlər. Xəcalət çəkirəm mən. Mən oğlumu orada nə cür sakitləşdirmişəm ki, ay Allah, əlində silah var. Vətən keşiyindədir. Gecələr xidmətdə olur. Tək olurlar xidmətdə. Gedər özünə nəyisə eləyər, uşaqdır, beyni qanlıdır. Qorxuram, inanın qorxuram. Orada onu mən nə cür sakitləşdirib çağırdım, o danışanda. Mən özümü toparırım ki, o mənim səsimdə nəyisə almasın, ayağına sən al, atam. Mənə ürəyə qızımı atasından soruşur. Atasından ürəyə qızımı keçir, bacısından soruşur, yanam nə tərdir. Mən anlatmışsınız ki, halbuki o mənim vəziyyətimi görmüşdü. Elmədin anan qurban, heç nəyim yoxdur. Oğlum qalxı rayonunda sərhət xidmətindədir. Çox xahiş edirəm. Canan prezidentimiz, hörmətli Mehriban xanım, siz də anasınız. Ən çox sizin mənə başa düşəcəksiniz ki, mən bu dəqiqə nə vəziyyətdəyəm. Nəyə görə mən uşaqlarımın qarşısında aciz qalmalıyam? Ölkəmiz bu qədər çiçəklənərkən. Bilmirəm, mənə kömək edin. Çox xahiş edirəm sizdən. Mən ümidimi göydə Allaha yerdə sizə vermişəm. Füzuli rayon həkimləri 3 ildir məni sərasər süründürürlər. Natiq həkim, şəfa həkim. İndi də Aygün həkim yanına getmişik, deyə xanım özü gəlsin. Amma mən gedə bilmirəm axı. Mən maşından minib hər dəfə gedib gələndə, mənim ciyərim silkələndə, mən gəlib nə vəziyyətə qalıram. Mənim bir dənə sistemim var, albümün deyilən bir sistemdir. 120-130 manata başa gəlir. Onun 3-4 dənə səray mənə vurulmasa, mənim dava dərmanım getməsə, mən yaşaya bilmirəm. Mən 2 gün bundan qabaq partiya mənim üstümdə skor işləyirdi. Mən kimə deməliyəm sözümü, hara deməliyəm? Biz bu Azərbaycan vətəndaşı deyilik, burada yaşamırıq biz. Mən də bir anayam, mən də bir əsgər anasıyam. Əsgərlərə bu qədər qayğı göstərilən bir zamanda niyə mənim əsgərimin anasına qayğı göstərilməli deyil, nəyə görə? Baxın, mənim bu qədər sənədlərim var. Bu 3 ildə görün, mən nələr həkimliyi keçməmişəm. Bunun hamısı puldur. Əlimdə ki, ekibirizlərim, gedirəm, həkim xəstəxanaya ki, mənim sənətimi düz qoş eləyim, vurun sistemi, mənə pensiya kəssin. Mənə deyir ki, sənə pensiya düşmür. Get filan kağızı gətir, sənətinin vaxtı, ekibirizin vaxtı keçib. Ekibirizin də vaxtı olur, mən bu xəstəri gəl, mən yoxla. Məni sal KT-yə, mənim bütün başdan yağa çəkəb elə, gör, mən haram var. Qaraciyər bütün salatımın hamısını məhv eləyib. İnan, nə böyrək salamatdır, nə mədə salamatdır. Baxın, indi mənim burada kağızlarım var. Görün, harada dolar. Görün, mənim mədəm, bağırsağım, böyrəklərim mənim nə gündədir. Mən dərmanlarla yaşayım, mən salamat yerimi qoymadı, qalsın bu qaraciyər. Mümkündür, Azərbaycanda mümkündür. Bonadaya xəstəxanasında Eldar doktor, Ceyhun doktor var, çox sağ olsunlar. Əməliyyat eləməyə razılıq veriblər ki, məsələn, imkan, məbləğ imkan vermir. Həkimləri də qınamıram, o boyda məbləğ necə qarşılasınlar? 70 itib bir sığortaya göndərdilər Semaşqaya ki, gedin Semaşqada. Semaşqa mənə o boyda məbləğ qarşılayandır. 70 olmuş sığortada. Nədir sığortada? Sığorta mənə deyir, gedin Semaşqaya, gözləyin. Ya, fevral ayı dərmanlar gələcək. Bu dəqiqə Semaşqada dərmanlar yoxdur, nə bilim, nədir, belə. Da mən geç... Siz sual vermirsiniz ki, bu xəstəlik imkan vermir axı məni gözləməyə. Valla deyirik. İnanın verilişlərə də çıxmışam. Azarın da verilişində olmuşam. Xoşqədəmin də verilişində. Xoşqədəmin verilişində 3 gün iştirak elədim. Bilmirəm daha hansı vaxt dəqiq yadımdan çıxıb. Onu biləm ki, soyuq bir ay idi. Getdim 3 ay iştirak elə 3 gün. Çıxanda sənətdə yazdılar, götürdülər ki, hər nə vaxt həkim gələr, sizi çağırarıq. Bu 3 ildə hələ bir şey yoxdur. Sonra Zara da getdim. Dedim, bəlkə Zarın verilişində nəsə olunar. Zarın da verilişində orada qapının ağzında yazdılar, qeyd edir, heç bir Zarı görə bilmədik.
Yazdılar qeydiyyatı, gedin xanım gözlüyün. Bu qədər camata necə kömək edirlər? Valla nə bilim, bilmirəm, başa düşə bilmədim. Mənə yoldaşma bilirsiniz nə dedilər, onda da mən o qədər ağır və indi gənə biraz belə şey olmasa, iki gündür sistem qoşulub ayaqdayım, heç onda ayaqsa dura bilmədim. Dedilər, yoldaşınızı götürün, çıxın buradan. Niyə? Bilmirəm niyə. Həmin verilişin, yəni verilişin içə girmək olmur, yəni qapının ağzında yazdılar, qeydiyyat aldılar. Orada dedilər ki, yəni qeydiyyatı aldıq, burada nəyə durmuş ki, çıxın gedin, nə vaxt növbəlisi çağıracaq. Onlar da bizim öz rayonumuzun, onlar Şuşadılar, biz Füzuliyik. Hamımız demək olar ki, bir Qarabağlı balasıyıq. Amma kömək eləmədilər, baxmadılar mənə. Mərhəbən xanıma xahiş edirəm. Mənim əməliyyat pulum, baxı, 80 min deyilər əməliyyatdır. Bir əməliyyatla canım qurtarmır. Mənim qardaşım Fəhlədir. Gedir məsələn birinin 2000 yığır, gedir məsələn ki, məsələn taxıl yığır, donor olmaq istəyir. Öz iki körpə balası var, az yaşlı. Mən onu da oraya əməliyyata salmağa qorxuram ki, bu səhər əməliyyatdan çıxansa yarımcan olacaq. Bu nə işlə məşğul körpəsini kirləyəcək. Öz dərdimi qoyuram qırağa, onu da fikirləşirəm. Gəlir o vəziyyətlə mənə donor olur. Qorxuram ki, donor ola, qaraciyər dəyişilə, yəni mən sonra əməliyyatdan sonra mənə o qədər dava dərmanı oxudurlar. Həkimlər də qınamıram, olanı deyir ki, yəni sən bunu vurdurmasan, elətdirməsən, yəni sənin bu qədər çəkdiyin əziyyət zayi olacaq da. Həm əməliyyata gir bu qədər zülüm çək, axırda da bu müalicəni sona qədər elətdirməsən əməliyyatdan çıxandan sonra, yəni əziyyətin zayi ola bilər. Xahiş edirəm, sığortamı, Mehriban xanım fondum hesabına, fonda məni qeydiyyata salsın ki, mənə əməliyyat zamanı, əməliyyatdan sonraki məbləğ qarşılasınlar. Mən bu çıxılmaz vəziyyətdə mənə kömək eləsinlər, çıxarsınlar mən. Çox xahiş edirəm.